Salam hörmətli tələbələr, mən magistralın ingilis dili müəlliməsi Fidan Kərimli. Bugün sizə sadə zamanlardan və sadə zamanların uzlaşmasından danışacağım və əsasən test üzərində izah eləməyə çalışacağım. Birinci başlayaq nədən? Zaman uzlaşması deyəndə nə başa düşürəm? İlk öncə onu yada saxlayırıq ki, indiki zaman cümlələrdə indiki zaman uzlaşır indiki zamanla. Gələcək zaman uzlaşır yenə indiki zamanla. Yəni biz zaman budağı cümlələrində iki tərəfdə heç vaxt gətirib gələcək, gələcək yaza bilmərik. Bu səhvdir. Keçmiş zaman isə həmişə uzlaşır keçmiş zamanla. Keçmiş zamanla. Yəni keçmiş keçmişlə, indiki, indikinə ya da gələcək zamanla uzlaşacaq. Biz cümlələri işləyərkən bəzi zaman zərfliklərimiz var ki, zaman bağlayıcılarımız var ki, bunları bilməliyik. Məsələn, when, after, before, till, until, as soon as, as long as. Aha, bu zərfliklərimizi, bağlayıcılarımızı gördükdə biz nəyə fikir verməliyik? Mən belə bunları iki hissəyə böləcəm. Bunlardan sonra biz yaza bilərik indiki sadə zaman. İndiki sadə zaman yazırıqsa, digər tərəfdə ya yazacağım gələcək zaman, gələcəyin istənilən forması ola bilər. Ya da yazacağım indiki zaman, yəni indikinin istənilən forması ola bilir. Bu birinci strukturumuz. Bunlardan sonra indiki sadə zaman gəldisə, digər tərəfdə gələcək və yaxud da indiki ola bilər. Bunlardan sonra mən keçmiş sadə zaman verirəmsə, baxın sadə deyirəm, digər tərəfdə də keçmişə aid olan bütün zaman növlərini yaza bilərəm. Doğrudur. Bu da ikinci strukturum. Yəni keçmişdə keçmişdə. Yazda saxlayırsa, bunların aid olduğu cümlədə heç vaxt gətirib shall, will yazmırsa. Niyə? Bunlardan sonra gələcək işləmir. Məsələn, for example, I was reading when my mother came. Yes, came nədir? Come-in keçmişidir. Cümlədə when var. Bildik ki, zaman budaq cümləsidir. Baxaraq ondan sonraki cümləyə. Came keçmiş zamandır. Demək, mən burada keçmiş zaman yazmalıyam. Çünki keçmiş keçmişlə uzlaşır. Came keçmiş sadə zaman yazdım. I was reading. Mən kitab oxuyurdum. Yes, davam edicidə. Sadə keçmiş sadə də yaza bilərdim. I read. I had read. Okey, mən oxumuşam, oxuyurdum, oxudum mənasında. Keçmişin bütün növləri gələ bilər. Sizə bu cümləni çevirib də yaza bilərlər. Yəni, when-in aid olduğu cümləni əvvəldə də verə bilərlər. For example, when my mother came, I was reading. Okey, eyni şeydir. Sadəcə biz yenə baxırıq when-in aid olduğu cümləyə. Vergülə qədər olan hissəyə. Came keçmiş zamanda, digər tərəfdə nə yazdım? Keçmiş davam edici yazdım. Və yaxud da gəlin bunu indiki sadədə verək. Deyirəm ki, they will come after the party ends. Okay. Cümlədə after görürəm. After zaman budaq cümləsidir. En sansı zamandır. İndiki sadə zamandır. Digər tərəfdə verdim gələcək. Çünki indiki uzlaşır nə ilə? Gələcək zamanda. Mən gətirib after-dan sonra burada will and yaza bilmərəm. Çünki after-dan aid olduğu cümlədə gələcək zaman gəlməz. Əvvəlində amma gələcəyi işlətə bilərik. Gələcəyin istənilən forması olar, indikinin istənilən forması ola bilər. Yəni bu zaman uzlaşmasını yaddan çıxartmırıq. İndiki zaman indiki zamanla, gələcək zaman indiki ilə uzlaşır, keçmiş zaman isə keçmiş zamanla uzlaşacaq. İndi gəlin bunlara aid olan testlərə baxaq. For example, birinci sadə zamanlardan ümumi testlərə baxacağıq. For example, speak. Yes, you speak. You hansı şəxsdir? İkinci şəxsin təki və yaxud cəmi ola bilər. Biz buradan does-ı çıxırıq, çünki does he she it işlənir. Is-i çıxırım, does he she it işlənir. Qalıram are, were, do-da. İndi baxaq, speak hərəkət bildirir. Əgər mənim hərəkət bildirən feynim varsa, mən burada gətirib are-nam, were yaza bilmərəm. Əgər
Əgər onu yazsam, deyirəm ki, you are speak. Sən danışmaqsan. Okay? Məna cəhdən düz gəlmir. Ona görə səhvdir. Qalır cavabım nə? Do you speak English? Sən ingiliscə danışa bilirsən. Sonra ikinci testdə. She görürəm üçüncü şəxsin təkidir. Play-i mən heç vaxt belə gətirib tək yaza bilmərəm. Sonunda S olmalıdır. A-nı çıxdım. Sonra she ilə are işləmir. İndiki davamiyici də yaza bilmərəm. She was play. She is play deyirəmsə. Deyirəm ki, o oynamaqdır. Okay? Çünki mənim to be-im hərəkət bildirmir və dırdır mənasında işlənir. Ondan sonra mən birbaşa gətirib fail yaza bilmərəm. B-də gedir, D-də gedir. Cavabım qalacaq nə? Y variantı. She plays a musical instrument. Sonra baxıram üçüncü testə. Restaurants. S var sonunda. Cəmdədir. Yes. Mən burada təkləri yaza bilmərəm. Çünki bir de bilirik ki, feynin sonunda S varsa, bu onun təkdə olduğunu göstərir. A getdi, D getdi. Qalıram A, Y, C arasında. Are served deyirəmsə, deyirəm ki, restoranlar xidmət etməkdir. Xidmət etməkdir deyə bilmərəm. B variantını çıxdım. Have served deyilən bir şey yoxdur. Have served olmalıydı, xidmət etmişdi. Qalır cavabım nə? Serve. Deyirəm ki, restoranlar ənənəvi ingilis yeməyi servis edirlər. Bu mənada işlənir. Cümlədə last year varsa hansı zamandır? Keçmiş zamandır. Go indiki bunun şəxsi görə dəyişmiş formasıdır. Go-nun keçmişi nədir? Went. Çünki qaydasızdır. Kökündən dəyişir. For example, baxaq 5-ə. 5-in birinci tərəfində last month var. Yes, keçən ay, keçmiş sadə zamandır. Ona görə S-ləri yaza bilmərəm. S indiki zamandır, A, C, Y getdi. Qalıram B ilə D arasında. Digər tərəfdə də last week görürəm. Bu da keçmiş sadə zamandır. Ona görə S-i verə bilmərəm. B getdi. Qalacaq cavabım nə? D variantı. Sonra 6-cı testə baxanda deyirik ki, yesterday. Dünənləri. Dünən hansı zamandır? Keçmiş sadə zamandır. Burada gətirib fons yazsam, səhvdir fons çünki indiki zamandır. Qalıram A, B, D arasında. Sonra, əgər o mənə dünən zəng eləyibsə, deyirəm, Günel mənə dünən zəng vurdu. Günel font miyası dedi. Dünən mənə zəng vurumsa, o məndən dünən nə isə soruşurdu. Yes? Məndən nəsə soruşdu, amma soruşmaq istəyirdi keçmişdə. İlki zamanda verə bilmərəm. She ilə want işləmir, onsuz S olmalıydı. D-ni çıxıram, qalıram A ilə B arasında. Burada da zaman uzlaşmasına baxmalıyam. Wants ilki zamanda olmaz, qalacaq nə? B variantı. Günel mənə dünən zəng vurdu, o nəsə soruşmaq istəyirdi. Yazda saxlayırsınız nəyi? Əgər feillərimizin arasında and varsa, yəni həmcinsizsə, mən hər iki tərəfə eyni zaman yazmalıyam. Yəni, hər iki tərəf ya sadə olmalıdır, ya davamiyyəcə olmalıdır, ya keçmiş olmalıdır, ya indiki olmalıdır. Okay? Yəni, fərqli zamanlar ola bilməz. İndi gəlin, baxaq, bizə açar sözümüz nədir? A few days ago. Bir neçə gün əvvəl. Yes, keçmiş sadə zamandır. İndi baxaq, ring indikidir. Çıxdım. Ring, rang, rang. Rang bunun üçüncü formasıdır. Bunu da yaza bilmərəm. Ring it deyilən bir şey yoxdur. Çünki ring qaydasızdır. Baxın, belə dəyişir. Ring, rang, rang. Mən hansını götürəcəm? Ortada duranı. Çünki keçmiş sadədə ortada duranı götürmək lazımdır. Qalıram A ilə G arasında. Sonra ikinci feilim open'dır. Open'da dedi ki, qaydalıdır. Qaydalı feillərin sonunda nə artırmalıyım? İ-də artırmalıyım. Hər iki tərəfə yazdım nə? Keçmiş sadə. Here rang the door and open the door. Here rang the doorbell. Qapı zəngini çaldı və otağı qapısını açdı. A variantı. Sonra, aha, gəlin baxaq 10-cu testimizə, bu zaman uzlaşmasına aid olan testimiz. Vendən sonra dedim ki, gələcək zaman olmaz. Baxın, vendən sonra dediyim hissə bu vergülə qədər olan hissədir. Digər tərəfdə amma, indiki yazmışamsa gələcək yaza bilərəm. Baxaq, heed isə əray verə bilmirəm. Niyə? Heed ilə feynin sonunda S olmalıydı, A-nı çıxdım. Sonra C variantına baxın. Əravit hansı zamandır? Keçmiş sadə zamandır. Mən bura gətirib əravit yazsam, keçmiş nə ilə uzlaşdı? Keçmiş nə? Şəl hansı zamandır amma? Gələcək. Keçmiş nə gələcək uzlaşmır. Ona görə C variantında çıxıram. Arrives indiki zamandır. Şut keçmişə nəzərən. Keçmişə nəzərən gələcək sadə zamandır. Yəni, burada keçmiş olduğuna görə mən indiki ilə keçmişi yenə uzlaşdıra bilmərəm. Yeni də çıxdım. Yenə arrives indiki zamandır. Should be keçmişə nəzərən gələcək zamandır. D-ni də çıxdım. Qalır B variantı. When he arrives, o çatanda we shall have dinner. Biz nə edəcəyik? Nahar edəcəyik. Burada indiki sadə yazdım. Burada gələcək zaman yazdım.
Then, baxaq başqa testlərdən. Məsələn, 15-ci testimizə baxaq. Yenə when-li cümlədir. When-ə qədər olan hissəyə mən gələcək yaza bilmirəm. Ya yazıram keçmiş sadə, ya yazıram indiki sadə. Baxaq, yenə müddəamız she-dir, indiki sadədir. Yəni, indiki sadə zamanda ya da keçmiş sadə də ola bilər. Və she-dirsə, feynin sonunda s olmalıdır. Mən burada s görmürəm, deyini çıxdım. Sonra gəlirəm nəyə? Finds indiki zamandır. Okay, when she finds a job. O iş tapanda, she'll be look. Əgər mən bu B-ni yazıramsa, B-dən sonra isim gəlməlidir. Çünki ismi xəbərliyi bildirir, hərəkət bildirən nəsə gəlməz. Amma look for nədir? Axtarmaq mənasında işləyən hərəkət var. Ona görə B olanları yaza bilmərəm. A gedir, Y gedir. Yəni, bunlardan sonra deyirəm ki, they will be students. Yes, onlar tələbə olacaqlar mənasında. İsim gəlməlidir, sifət gəlməlidir, say gəlməlidir. Yəni, hərəkət bildirməməlidir. Burada da look for axtarır deyirəm. Ona görə hərəkət var deyə B-ləri yazmadım. Qalaram C ilə B arasında. İndi B-yə baxım. Found, find-in keçmişidir. Find, found, found. Yes, keçmiş sadədə götürdüm ikinci yerdə duranı. Amma burada will gələcək. Keçmişlə gələcək uzlaşmır. Qalacaq cavabım nə? C variantı. When she finds a job, she will look for a place to live. O iş tapan kimi yaşamağa da yer axtaracaq. Sonra gəldik 16-cı testə. 16-cı testə when-i ortada verir və when-dən sonraki cümləyə baxmaq lazımdır. When-dən sonraki cümlədə, yəni onun aid olduğu cümlədə biz gətirib shall yaza bilmərik. Avtomatik C gedir, D gedir. Çünki ondan sonra gələcək gəlməz. Sonra baxırıq nəyə? Zaman uzlaşmasına. Was keçmişdə, shall write gələcəkdir. Keçmişlə gələcək uzlaşmır. B variantını çıxdım. Qalıram A ilə Y arasında. İndi mən əgər Y-ni niyə yaza bilmərəm? S var. A ilə P-nin sonunda S işlənər, işlənməz. Ona görə Y variantı səhvdir. Qalır cavabım nə? A variantı. I shall write this book when I am on holiday. Deyirəm ki, mən tətildə olanda bu kitabı yazacağım. Zaman uzlaşması. When-dən sonra indiki, when-dən əvvəl gələcək sadə zaman. İndi gəlirik yenə 17-də. Before var. Before nəyə bildirirdi? Əvvəl deməkdir. Və zaman uzlaşmasına baxırıq yenə. Yenə dediyim kimi, before-dan sonra shall verə bilməzsiniz. A gedir, D gedir. Sonra baxıram zaman uzlaşmasına. Burada book nə mənada işlənir? Sifariş etmək, rezerv etmək mənasında işlənir. Before-dan sonra shall verə bilmədik. A getdi, D getdi. İndi baxın Y-yə. When hansı zamandır? Go-nun keçmişidir. Yes, keçmiş zamandır. Shall gələcəkdir. Yaza bilmərəm. Shall be book. Biz kitab olacaq demir. Biz rezerv edəcəyik, sifariş edəcəyik mənasında işlənir. Yəni, hərəkət bildirir bu xəbərim, feilim. Hərəkət bildirirsə, mən burada B yaza bilmərəm. Ona görə cavabım qalacaq nə? B variantı. We shall book one before we go there. Ora getməmişdən əvvəl bir dənə sifariş edəcək mənasında işləndi. Qaldı cavabım B variantı. Yenə 18-də. As soon as var, zaman uzlaşmasına baxırıq. As soon as-dan sonra dedik ki, shall-dir, should-dir, keçmişə nəzərən gələcəkdir. Gələcək zamanlar heç birini vermirsiniz. Sonra baxıram zaman uzlaşmasına. A-da ed varsa, keçmişdir. Arrive amma indikidir. Keçmişdə indiki uzlaşa bilir, uzlaşa bilmir. Çıxdım. Shall phone gələcək, arrive it, keçmiş, ed keçmişi bildirir. Burada keçmiş, burada da gələcək. Yenə zaman uzlaşması pozuldu, səhvdir. Qalan cavabım nə? C variantı. I found you as soon as I arrived. Mən çatan kimi sənə zəng vurdum mənasında. Okey? Keçmiş, keçmişlə uzlaşdı. Sonra baxıram 19-a. 19-a cümlədə and var və hər iki tərəfə eyni zaman yazmalıyıq. Okey? Həmcinsliyi bildirir. Will sleep gələcəkdir. Took keçmişdir. Anı çıxdım. Sleep indikidir, will be take deyilən bir şey yoxdur. Çünki take hərəkət bildirir, özündən sonra bir gəlməz. C-ni də çıxıram. Sonra sleep indiki zamandır. Took, take-in keçmişidir. Take, took, bir də taken. Biz keçmiş sadədə götürürük ikinci yerdə duranı. Ona görə took da səhvdir. B-yə baxa, slept, sleep, slept, slept.
Keçmiş zamandı. Yani ikinci yerde duran götürdüm sattı. Kalır cevabım ne? D variantı. I will sleep in my room and will take little Jane to the circus. Mən sənin otağında yatacağım ve balaca Jane'i sirka aparacağım. Mənasında işlenir. Okay. Sonra next spring. Okay. Gələn payza, yaza qədər, sorry. Gələn yaza qədər biz bu quşları bir də yenidən görməyəcəyik. Gələcəyə aid olan hərəkəti göstərir. Ona görə next var deyə C-ni çıxıram, B gedir easy işlətə bilmərəm. Shall seen deyilən bir şey yoxdur. C-ni biz zamana görə dəyişdirəndə olur see, so, seen. Yes? Biz shall-dan sonra indiki formanı verməliyik. Bu keçmişdir, bu da bitmiş zamanda işlənir. Yəni shall seen, shall not seen deyilən bir şey yoxdur. Qalacaq cavabım nə? Shan't see. Yes? Biz onları gələn yaza qədər görməyəcəyik. Okay. Bu da oldu sadə zamanlarda testlər üzərində izahı və zaman uzlaşması. Hər birinizə uğurlar, hələlik.